Azərbaycanda yeganə serialdır ki, baş rol ifaçıları 650 min manat qonorar alır. Hədə onu nə deyirsən sən? Və bir dənə söz deyim, yəni Coşqun bir söz deyim, utandırdım. Bunu çox yerdə deyirəm, düz eşitməməzliyə vurur. Coşqunun mən 3 manat pul borcu var. Zəhmət olsun 3 manatı qaytardım. Yaxşı, öpürəm. Bunun üzü çox açılmasın. Görüşərik.